gələn qonaqlar, dəvət olunan qonaqlar hər biri bu müvafiq sənədlərlə həmin tədbirlərdə iştirak edə bilər. Ancaq zala daxil olduqdan sonra onlardan hər hansı bir formada digər məcburiyyət tələbi yoxdur. Yəni tibbi maska, əlcək. Ancaq musibçilər də tibbi maskadan istifadə edilməsi məcburiyyəti burada yoxdur. Sual oluna bilər ki, niyə 50 nəfərdən 150 nəfərə qədər restoranlarda tibbi maska tələbi fərqlər nədir? Heç bir polis əməkdaşı dövlətin çıxardığı qərarlara və vətəndaş sağlamlığı ilə əlaqəli olan hallara etinasız da bir canə yanaşa bilməz. Eşədən xoş gördük, minnətdar təklifimizi qəbul etdiyiniz üçün. Bildiyiniz kimi, iyul ayının 1-dən etibarən ölkədə toy mərasimlərinin keçirilməsinə icazə veriləcək, lakin müəyyən kvotalar da var bununla bağlı. Daxili İşlər Nazirliyi əhaliyə nə deyir? Təşəkkür edirəm, çox sağ olun. Bütövlükdə iyul ayının 1-dən başlayaraq ölkə ərazisində karantin rejim qaydalarının yumşalması növbəti mərhələsi başlayacaq ki, burada da toy, nişan, ad günü və digər şənlik mərasiminin təşkili və keçirilməsi ilə bağlı qadağan edici normaların bir qismi aradan qaldırılmışdır. Burada iki norma müəyyən olunub, 50 nəfərə qədər və 50 nəfərdən 150 nəfərə qədər norma var ki, burada da istisnalar var. Yəni, fəaliyyətinə icazə verilən restoran, ictimai yaşayış obyektləri, hansı ki, orada toy, nişan, ad günü mərasimlərinin təşkili və keçirilməsi üçün münasib obyektlər və yerlərdir. Həmin ünvanlarda müvafiq vergi reyestrindən, qeydiyyatdan keçən bu restoranlarda norma yalnız 50 nəfərdən 150 nəfərə qədərdir. Burada COVID pasportu, eləcə də immunitet sertifikatı tələb edilir ki, gələn qonaqlar, dəvət olunan qonaqlar hər biri bu müvafiq sənədlərlə həmin tədbirlərdə iştirak edə bilər. Ancaq zala daxil olduqdan sonra onlardan hər hansı bir formada digər məcburiyyət tələbi yoxdur. Yəni, tibbi maska, əlcək norması ilə bağlı qadağan edici hər hansı bir xüsusat yoxdur. Yəni, vətəndaşlar müvafiq qeydiyyatdan keçməklə, yəni yoxlama nəzarətdən keçməklə auditoriyalara, zallara, toki keçirilən ünvanlara daxil olduqdan sonra sərbəst şəkildə bu mərasimlərdə iştirak edə bilərlər. Və masalar arası sıxlıq norması gözlənilməli və eləcə də həmin ünvanlarda, hansı ki fəaliyyətinə qanunla icazə verilən restoran və ictimai yaşı obyektlərində xidmət personalı, yəni işçi heyəti mütləq qaydada tibbi maskadan və əlcəkdən və qoruyucu vasitələrdən istifadə etməsi mütləqiyyəti var və bu şərtdir. Xüsusilə qeyd olunmalıdır ki, ancaq musiqiçilər də tibbi maskadan istifadə edilməsi məcburiyyəti burada yoxdur. Və 50 nəfərə qədər isə toy şənlikləri, nişan, ad günü mərasimlərin təşkili ilə bağlı, burada məhdudiyyət norması bunun harda keçirilməsi ilə bağlı önəm yoxdur. Yalnız tövsiyə edilir ki, bu müvafiq qeydiyyatı olan, yəni verici çotunda olan obyektlərdə, ictimai yaşayış obyektlərində keçirilsin. Ancaq evlərdə, həyətlərdə, eləcə də digər məkanlarda, çadırlarda, həyət evlərinin, həyətlərində belə mərasimlərin təşkili və keçirilməsi ilə bağlı sadə və elementar normalar var ki, bu normalara əməl edilməlidir və dəvət olunan şəxslərdən hər hansı bir sertifikat, eləcə də COVID pasportu tələb olunmur və tələb olunmadığına görə vətəndaşlar həmin tədbirlərdə mütləq qaydada tibbi maskadan istifadə etmələri tövsiyə olunur, çünki bu məcburiyyət tələbidir. Masalar arası məsafə norma gözlənilməli, yəni sıxlıq əməl olunmalıdır ki, burada da hansısa bir infeksiya təhlükəsi yaranmasın. İndiki halda vətəndaşlardan asılı olan əsas məsələ ondan ibarətdir ki, vətəndaşlarımız bu yaradılan imkandan və yumşalmaya doğru dövlətin həyata keçirdiyi tədbirlərdən
sui-istifadə etməsinlər. Hər birimizin asılı olan əsas tələb, əsas vəzifə bundan asılıdır. Sual oluna bilər ki, niyə 50 nəfərdən 150 nəfərə qədər restoranlarda tibbi maska tələbi fərqlər nədir? Ona görə ki, bura dəvət olunan şəxslərin aktiv koronavirus xəstəsi ola bilər, hansısa bir yoluxucu xəstəlik daşıyıcısı ola bilər və bu digər şəxsləri yoluxdura bilər. Və bütün bunları nəzərə alaraq bu qaydalar icraya yönəldilib. Və vətəndaşlar xüsusilə bu 50 nəfərdən 150 nəfər olan tədbirlərdə isə risk təhlükəsi minimuma bərabərdir. Niyə? Ona görə ki, həm işçi heyəti, xidmət personalı, eləcə də dəvət olunan qonaqların hər birindən müvafiq immunitet sertifikatı və COVID pasportu tələb olunduğuna görə orada risk təhlükəsi minimuma bərabərdir. Yəni, məqsəd ondan ibarətdir ki, bu vətəndaşlar arasında bu infeksiya riski ilə bağlı xoşagəlməz hallar baş verməsin. Əgər nəzərə alsaq ki, bugün aktiv koronavirus xəstələri var və pandemiya bitməyib, ona görə vətəndaşlarımız, toy sahibləri, toy keçirmək arzusunda olan şəxslər bu qaydalara əməl etməlidir və özümüzlə yanaşı, cəmiyyətin, ailə üzvlərimizin, ətrafımızın sağlamlığına bicanə yanaşmamalıyıq. Eşələm, qeyd etdiyiniz qaydaları pozan şəxslər, yaxud qurumlar, özəl qurumlar hansı məsuliyyətə cəlb olunacaq və cərimə mexanizmi necədir? Bütövlükdə tək Daxili İşlər Nazirliyi yox, eləcə də İqtisadiyyat Nazirliyi yanında Dövlət Verici Xidməti və Qida Təhlükəsizliyi Agentliyinin birgə monitoring qrupları yaradılıb ki, və bu da bütün Respublika ərazisində fəaliyyətinə icazə verilən ictimai yaşayış obyektlərində nəzarət edici funksiyanı həyata keçirəcəklər və toyun başlanması və toyun harda keçirilməsi ilə bağlı əvvəlcədən restoran sahibləri ilə toy sahibləri arasında birgə məsuliyyət sənədi deyilən, yəni iltizam sənədi imzalanır ki, o həmin icazə EGOVAS portalına daxil edilir və həmin icazə EGOVAS portalına daxil edilən məlumatlar inteqrasiya olunur, yoxlayıcı funksiyanı həyata keçirən dövlət orqanlarının, əməkdaşlarının üzərində olan mobil planşetləri. Artıq xidməti həyata keçirən, ərazidə nəzarət edici funksiyanı, monitoringi həyata keçirən əməkdaşlar bilir ki, hansı restoranda, hansı şəraitdə və neçə nəfərin iştirakı ilə toy mərasimi keçirilir. Və ona görə də bütün bunlar hamısı əvvəlcədən planlaşdırılıb ki, hər hansı toy mərasimi ilə bağlı toy gününə 5 gün müddətinə bütün bu məsələlər həll olunmaqla, inzibati məsələlər, eləcə də digər halda təşkilatı məsələlər həll olunmaqla tərəflər bir-birlərini məlumatlandırır və məlumatlandırmaqla üzərinə bir sıra öhdəliklərinə götürürlər ki, mövcud normal şərtlər daxilində qaydalara ciddi əməl edəcəklər. Təbii ki, bu qaydalara əməl etməyən və nəzarətçi funksiyanı həyata keçirən dövlət qurumlarının əməkdaşları tərəfindən aşkarlanacağı təqdirdə nöqsanlar və həmin şəxslər barəsində qanunvericiyə uyğun olaraq müvafiq tədbirlər həyata keçiriləcəkdir. İnzibati xətalar məcəlləsinin 211-ci maddəsinə müvafiq olaraq inzibati xəta tərkibinin hallar aşkarlanacaq tədbirdə müvafiq tədbir görüləcək ki, bu da hamısı ona yönəlib ki, vətəndaşlar bu pandemiya şəraitində sadə norma və qaydalara əməl etsinlər. Eşid bəyəm, bununla bağlı bizim əlimizdə konkret olaraq faktlar yoxdur və danışılanlar hələ ki sübuta yetirilməyib. Amma bəzən belə məlumatlar daxil olur ki, sahə müvəkkillərinin vasitəsilə icazəsiz toy və yas mərasimlərinin keçirilməsi. Belə bir fakt daxil olubmu sizin nə qədər? Ümumiyyətlə, bu barədə faktlar sosial şəbəkələrdə ayrı-ayrı şəxslər tərəfindən irəli sürülən iddialardır və bu pandemiya dövründə xeyli belə faktlara və xeyli belə iddialara və faktlaşdırılmış iddialara daha çox rast gəlinib ki, hansısa polis əməkdaşının hansısa formada, hansısa tədbirin keçirilməsinə icazə verməsi halı ilə bağlı və bunların hər biri Daxili İşlər Nazirliyinin müvafiq təşkilatları, eləcə də baş idarələri, idarə və şöbələr tərəfindən yoxlanılır və qəti olaraq sizin kanal vasitəsilə bildirirəm ki, belə halların heç biri təsdiqin tapmıyor. Heç bir polis əməkdaşı dövlətin çıxardığı qərarlara və vətəndaş sağlamlığı ilə əlaqəli olan hallara etinasız və bicanə yanaşa bilməz. Çünki polisin üzərində olan vəzifə, polisin daşıdığı funksiya yalnız ictimai qaydanın, ictimai təhlükəsinin qorunmasıdır. Və bu ictimai qayda, ictimai təhlükəsinin qorunması Azərbaycanda
bütün cəmiyyətin həyat tərzidir və həyat tərzi olmalıdır. Bu hallarla bağlı əgər hansısa bir konkret fakt varsa, Daxili İşlər Nazirliyinə təqdim edilə bilər. Ümumiyyətlə, kimsə hansısa formada bu polisin fəaliyyəti ilə bağlı ictimai fikirdə çaşqınlıq yaratma niyyəti ilə ortaya iddia atırsa, bu iddianı sübuta yetirən fakt və dəlilləri təqdim etməlidir. Əksər hallarda bunlar faktsızdır, əsassızdır və dəlil yoxdur. Və bununla bağlı zaman-zaman Daxili İşlər Nazirliyi Mətbuat Xidməti müəyyən məsələlərlə bağlı açıqlamalar verib. Ancaq bununla yanaşı, eləcə də nə qədər pandemiya dövründə icazəsi, toy mərasimi keçirən, ad günü mərasimi keçirən, nişan mərasimi keçirən yüzlərlə faktlar aşkarlanıb ki və bunun da böyük hissəsi ictimaiyyətə çatdırılıb ki və ictimaiyyət məlumatlı olsun ki, bu hallara yol vermək olmaz. Eləcə də sosial şəbəkələrdə hansısa toy mərasiminin keçirilməsi və konsert tədbirinin keçirilməsi ilə bağlı yayılan hər bir informasiya, fikir, eləcə də sosial şəbəkə görüntüləri, video görüntüləri, hər biri nəzarətə götürülməklə, əgər fakt təsdiqini tapıbsa, o tədbirin təşkilatçıları, iştirakçıları qanunverici uyğun məsuliyyətə cəlb olunurlar. Yəni, pandemiya şəraitində polisin əsas vəzifəsi sağlamlıqla bağlı nəzərdə tutulan tədbirlərin tam və kül həllində həyata keçirilməsindən ibarət olur. Yəni, siz qeyd edirsiniz ki, ölkədə ümumi rüşvət olduğa və korrupsiyaya qarşı aparılan mübarizə Daxili İşlər Nazirliyi tərəfindən də, yəni öz sıralarında da həyata keçirilir. Əlbəttə, bu tək digər dövlət qurumlarında olduğu kimi, eləcə də polis orqanlarının və daxili işlər strukturunda bu vacib və əsas şərtlərdən biridir. Və heç bir halda polis əməkdaşını hansısa bir formada ödəyiniz və yaxud siz dediyiniz formada hansısa pul müqabilində hansısa tədbirə göz yumması bu qəbul edilməzdir və aşkarlanacağı tədbirdə həmin əməkdaş barəsində ciddi intizam tənbih tədbiri görülür və daxili işlər orqanlarından xaric olunmaya qədər gedib çıxa bilən haldır. Və heç bir halda cəmiyyət və polis, eləcə də Daxili İşlər Nazirliyi bu cəmiyyətin ayrı bir tərkib hissəsi deyil. Daxili İşlər Nazirliyi orqanlarında, strukturlarında çalışan əməkdaşlar hər biri Azərbaycan Respublikasının vətəndaşlarıdır. Kiminsə qonşusudur, kiminsə atasıdır, kiminsə əmsidir, kiminsə dayısıdır, kiminsə ən yaxın qohumudur. Yəni, bütün bunlar hamısı cəmiyyətlə sıx bağlı olan məsələlərdir. Və əgər bu günləri polisə qarşı hansısa bir negativ iddianın ortaya atılması mütləq qaydada Daxili İşlər Nazirliyi tərəfindən müvafiq qaydada yoxlanılır. Və bu yoxlanmada da məqsəd olur ki, bu hal baş verib yoxsa verməyib. Veribsə, həmin əməkdaş barəsində ciddi intizam tənbih tədbiri görülür. Və xüsusilə vətəndaşlarımızla və polis haqqında sosial şəbəkələrdə yayılan fikirlərdə mübahisəli məqamlar həmişə çox olur və bu da təbiidir. Ümumiyyətlə, polisə yanaşmada, polisə münasibətdə tək Azərbaycanda yox, bütün dünyada bir mənalı münasibət yoxdur. Təbii ki, polis cinayətkarlığa qarşı, ictimai qayda, ictimai təhlükəsin, təhdid edən hallara qarşı mübarizə aparan təşkilat olduğuna görə onun sıralarında dayanan, onun sıralarında xidmət edən əməkdaşlara qarşı münasibət də bir mənalı deyil. Və əgər bu günləri cinayətkarlığa qarşı mübarizənin mahiyyətinə, məqsədinə və eləcə də narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə apardığı tədbirlərin ana xəttinə baxsaq və burada hər birində vətəndaş məmnunluğun təmin olunmasıdır və burada polisin vəzifəsi olur ki, bu günləri cəmiyyətdə negativ hallar baş verməsin. Bu ayrı-ayrı negativ halların aşkar olunub, aradan qaldırılması polisin qarşısına dayanan birinci dərəcəli vəzifələrdəndir. Ona görə də bu fikirlərin hansısa formada, sosial şəbəkələrdə, çeşidli formada, müxtəlif şəxslər tərəfindən yayılmasında məqsəd var və bu məqsəd müəyyən formada məlumdur. Ancaq bu şikayəti kim edir, nəyə görə edir və burada məqsəd nədir və sosial şəbəkələrdə xüsusilə video görüntü formasına yayılan məlumatlar, onu tanıyanlardan, onun cinayətkar əməlindən yayındırmaq və polisi bu məsələdə hansısa formada onun üzərinə atılan böhtan kimi ortaya sürmək kimi iddialar və fikirlər səsləndirilir və bu fikirlərin səsləndirilən halların böyük əksəriyyəti bəzən təsdiqini tapmır və burada bir xüsusi incə nüansa fikir verməyinizi istərdim. Nəyə? Polis qanunvericiliyə görə ittiham edici tərəfdir. Yəni, burada həm də müdafiə tərəfi var və istintaq prosesində, təhqiqat prosesində, ümumiyyətlə aparılan bütün araşdırmalarda tərəflər arasında hüquqi çəkişmə var.
bu hüquqi çəkişmədə müdafiə tərəfi çalışır ki, öz fakt və sübutlarını ortaya qoyaraq bu təhlükəli əməlin onun tərəfindən törədilmədiyini müxtəlif forma və vasitələrlə sübut eləsin. Və polis də paralel olaraq, qanunvericiyə uyğun olaraq o ictimai təhlükəli əməli törədən şəxsi istintaqa cəlb etmək, onun barəsində cinayət işinin araşdırılması üçün tək tərəf deyil, burada ekspertiza var və şahid ifadələr var, zərər çəkmiş var və bu halların hər biri istintaq prosesində və yaxud cinayət işinin araşdırılmasında, təhqiqat prosesində nəzərə alınmalı məsələlər. Deyək ki, bu qayda və tələblərin, normaların vətəndaşlar tərəfindən əməl olub edilməsində daha çox burada ittiham edici tərəf kimi mən qanunla nəzərdə tutulur ki, polis heç bir halda maraqlı deyir ki, hansısa vətəndaşı əsassız məsuliyyətə cəlb etsin. Çünki burada digər nəzarət edici funksiyanı həyata keçirən dövlət qurumları var, prokuror var, eləcə də məhkəmə hakimiyyəti var ki, polis bunu eləsə belə, bu haradasa gedib öz təsdiqini tapmaya bilər. Ona görə də hansısa bir polis əməkdaşı, hansısa vətəndaşı cinayət işinə cəlb edilməsində, onu təqsirləndirən şəxs kimi hansısa formada onun barəsində ittiham elan edəndə, bu qayda və tələblər, eləcə də hüquq qaydasının qorunması və qanunun aliliyi diqqətdə saxlanılır. Məsələn, xüsusi olaraq bir məsələni diqqətə çatdırım ki, bu günləri sosial şəbəkələrdə, ayrı-ayrı internet televiziyalarında daha çox fikir verin. Təqsirləndirilən şəxslər, onun yaxınları daha çox polis haqqında müəyyən istintaq aparan şəxslər haqqında müəyyən iddialar səsləndirir. Amma zərər çəkmiş tərəf orada danışırmı? Əlbəttə ki, yox. O zərər çəkmiş tərəf ayrı-ayrı jurnalistlər tərəfindən tapılıb danışdırılırmı? Təqsirləndirən tərəf ittiham edir bu funksiyanı həyata keçirən cinayət işi üzrə icraat aparan polisi. Ancaq zərər çəkmişin də burada hüquqları var. Və polis birinci növbədə nədir? Burada həm də zərər çəkmişin hüquqlarını bərpa etməkdir. Ona görə polisin fəaliyyətində bu nəzərə alınan məsələdir ki, heç bir halda hansısa formada burada bir tərəf narazı qalır. Təqsirləndirən tərəf deyir, mən haqlıyam, zərər çəkmiş tərəf deyir, mən haqlıyam və burada bu məsələləri, eləcə də tərəflərin hüquq və vəzifələri, eləcə də şahid ifadələri, ekspertiza sənədləri və digər halların hər biri xüsusi olaraq iş üzrə materialların əsasını təşkil edir. Və ona görə də bu məsələlərdə yanaşmada vətəndaş cəmiyyətinin üzvləri xüsusilə daha diqqətli və məsuliyyətli olmalıdır. Hər şey bir rəngdə görmək, hər şey monoton formada görmək təkcə hüquq qaydasının etibarlı qorunması işinə təhdid yaratmır. Eləcə də cəmiyyətdə insanların bir-birinə münasibətində hansısa formada bir etinasızlıq yaradır. Və dövlətin, polisin heç bir halda, heç bir vətəndaşı məsuliyyətə cəlb etmək kimi qarşısında bir vəzifə dayanmayıb. Və polisin vəzifəsi insan hüquq və azadlıqların təmin edilməsidir ki, bunu hər bir polis əməkdaşı anlayır, dərk edir. Çünki polisin fəaliyyəti, polis əməkdaşının işi şüurlu fəaliyyətdir. Və bu orqanlarda xidmət edən əməkdaşların hər biri hüquqşünas ixtisasındadırlar və hüquq qaydasının təmin edilməsi işinə cəlb edilirlər. Hüquq nədir? Hüquq dövlət tərəfindən mühafizə olunan bir yaşayış normalarını. Belə qeyd edirsiniz ki, polis vətəndaşın cərimələnməsi, cəza olmasında elə də maraqlıdır, onun islah olmasında maraqlıdır. Əlbəttə, ümumiyyətlə cəzanın da mahiyyəti, cəzanın da məqsədi, profilaktik əhəmiyyəti həm inzibati xəta ilə bağlı, həm də cinayət məcəlləsi ilə bağlı. Norma belədir ki, bu tərbiyə edici funksiya daşıyır və digər şəxsləri o cinayəti, o inzibati xətanı törədən şəxsi bu əməlindən yayındırmaq məqsədi daşıyır ki, bu tədbirlərin həyata keçirilməsi qanunverici hüquqla müəyyən olunan normalar.